Salam dostlar, indi isə çubuq məsələsinə baxırıq. Xatırladım ki, çubuq məsələ adında bir video kanalda var. Bu ikinci hissəsinin videosudur. Həmin videoya mütləq və mütləq baxın. Qaydalar da falan var orada. Deməli, yenidən baxacaq onsuz da qaydalara. Baxaq, sual necə şəkildə verilib? Baxın, nömrələnib, 1-dən 11-ə kimi nömrələnib. Və bu çubuqlardır, bu xəttlər var. Baxın, buradakı böyle xəttlər var. Bunlar çubuq dəstələrdir. Və bir şey xatırlayın ki, dəstə sözündə ən az 2 çubuq iştirak eləməlidir. Biri tək qaldı, o dəstəyə aid deyil. Yəni, bir dənə çubuq bu formada qalıbsa, o dəstə sayılmır. Aha. Deməli, bu çubuqlar bir-birinə iplər vasitəsilə bağlanıb. Həmin o iplər budur. Baxın, bu iplərdir. Bağlanıb, əmələ gətirmişdir. Ən çox sayda çubuğa malik dəstədəki çubuqların nömrələri cəmini tap. Ən çox. Ən çox, yəni ki, məsələn deyirəm, bu birlə... Bir burada da birinə, məsələn, 8 bağlanıb, 8 dənə bu bağlanıb. Oldu, səndə 3 dənə tutaq ki, çubuq. Səndə tutam 3 dənə çubuq var. Digərini hesabını gördün, 4 dənə çubuq var. Deməli, ən çox budur. Bunun da rəqəmləri nəyi bilir? Üstə göstərib də 1-dir, tutam 4-dür, tutam 6-dır, tutam 8-dir. Bunları toplayacaqsan. Bu belə. İndi isə, baxaq görək bu dəstələr hansı dəstələrdir. Məsələn, 1-dən başlayaq. Bu 1. Gedir, haraycan? Getdi, gəldi bura, 8-ə. 8-də başqa bir nöqtədədir, burdadır. Bu da getdi, gəldi 5-ə. 5-də görürük, bir dənə nöqtə burdadır. Burada var, burada. 5-dən də getdi 2-yə. Görürüm ki, aha, 2-dədir burdadır. 2-dən də getdi 3-ə. Və başqa bir yerə gedəmir. 2-dən də getdi 3-ə. Deməli, mənim dəstəm. Hansılar oldu? 1, sonra 1-dən getdi, deməli 8-ə. Sonra qayıtdı, deməli 2-3 də var da orada. 2-dir. 3-dür, başqa harada var? 5-dir və 8-dir. Səhv edəmirəmsə. Başqa bir yerə gedmədi. Aha, bu belə. İndi yerdə qalana baxırıq. Bax, 3-dən, onsuz da başlayamaz, 2-yə gedirdi. Aha, sonra 4-dən başlasa, gedir 11-ə. 11-də baxıram ki, buradadır. 11-dən gəlir 10-a. 10-da görürəm, burada bir dənə var. Gedir 6-ya. Gedir 6-ya. Başqa bir şey də yoxdur. Deməli, bizdə 4-dür. 4-dən getdi 11-dir. Və vergül qoyaq. 11-dir. Burada da vergüllərimizi qoyaq. Bilək ki, bu rəqəmlərdir. Aha, 11-dir. 11-dən getdi, deməli, 10-a. 10-a. 10-dan da bizdə getdi 6-ya. Başqa da bitdi. Aha. Bir dənə burada dəstə qaldı. Bu da... Deməli, 7-dən başladı, 7-yə 9-a. Yəni, 7 və 9. İndi hansı ən çoxdur? Burada 5 dənə ədəd var. Burada 4 dənə ədəd var. Burada da 2 dənə ədəd var. Bizə deyək, ən çox sayda çubuq. Yəni, ədəd yəni çubuqda. Deməli, 5 dənəyə götürəcəm. 5 dənə də məndə 1 idi. Yazaq burada. 1, üstə gəl. Biraz yaxşı yazaq. 1, üstə gəlinsin. Deməli, 2 idi, 3 idi. 2, üstə gəlinsin. 3, üstə gəlinsin. 5, üstə gəlinsin. 8, üstə gəlinsin. 8. Bərabərdir. Bizə verəcək 19. Yəni, düzgün cavab olacaq nə? B variantı 19. Ən çox sayda çubuq, çünki burada idi. 5 dənə çubuq idi. Və cavabımız olacaq 19 B variantı.